1 fevral 2019-cu il. Hörmətli izləyicilər, bura Yardımlı rayonu, tarixdiyarşünaslıq muzeyinin salonu və bu muzeyin müqəddəs bir yeri, yəni şəhidlər yuşası. Qarşınızda gördüyünüz bu iki nəfəri mən sizə təqdim etmək istərdim. Yəni biz üçün sürpriz oldu elə biraz bundan əvvəl gözləmədiyimiz halda bizim həmvətən Yardımlı rayonunda böyüyüb boya çatmış. Bu gün səsi uzaq qürbətdən gələn və tez-tez bizim internet səhifəmizin daimi izləyicisi olan biz üçün sevimli həmvətən dostumuz Vəli Xanışoğlu Mirzəyev qonağımızdır. Qəfildən bizim muzeyimizə qonaq oldu. Sevimli həmvətən ilk əvvəl, bax, gördüyünüz bu müqəddəs guşəni, bu müqəddəs yeri ilk bir izləyici kimi, bir tamaşaçı kimi muzeyimizə girərkən dərhal məndən təvəqqə etdi ki, mən şəhidlər guşəsini ziyarət edim. Ondan sonra Yardımın ulu tarixində özünü ehtifa edən ekspozisiyaya birlikdə baxaq. Və mən də o çox təvəzzökar ondan təvəqqə etdim ki, gəl belə razılaşaq, elə bu guşədə sizdən bir müsahibə alaq. Yəni, onun bu vətənpərvərliyini mən elə hesab edirəm ki, çoxlarına örnək hesab etdim və qərara gəldim ki, həm onu təqdim edəm, həm də Vəli ilə bir söhbət eləyək. Bu söhbətdə siz də iştirak edəsiniz. Yəni, qarşıda gördüyünüz isə bizim Yardımlı şəhər sakini, elə Vəli Mirzəyevin əmisi oğlu, demək olar ki, 45 ilə yaxın fotoqraf, qocaman fotoqraf. Elə də Afiq Məmiyoğlu Mirzəyev. Afiq müəllim, gərək ki, 45 ildir də siz bu sənətdəsiniz. 77-ci ildən işləyir. 77, deməli 23 il, o da 30, 40 ilə yaxın. 40 ilə yaxın, deməli bu sənətdə. Mən də açığını etiraf eləyirəm ki, bir çox fotoda olan sirləri ondan çox şey öyrənmişəm. Müəyyən məqamlarda da, yəni fotonun çəkilişində də Afiqin deməli məsləhətindən də istifadə etmişəm. Ümumilikdə mən məlumat verim ki, Vəli bizim Yardımlı şəhərində qəsəbə, o zaman qəsəbə 2 saylı məktəb, indiki Vəli Məmmədov adına Yardımlı şəhər 2 saylı orta məktəbin müəllimi, müəllimlər müəllimi Xanış Mirzəyevin oğludur. Deməli, uzaq Çitada yaşayır, Rusiya vətəndaşıdır, gəncliyindən Rusiyada, yəni həmin o Çita şəhərində məskunlaşıb, orada demək olar ki, iş adamıdır. Amma Vəlinin bu sujetdə örnək olası o məqamları, ona görə mən demək iqtidarında oldum ki, Vəli bizim internet saytda daimi həm YouTube kanalımızın daimi izləyicisidir, həm də Facebook səhifəmizin daimi izləyicisidir. Tez-tez bizim səhifəmizi izləyər, Yardımlı səhnələrini, Yardımlı lövhələrini görər və bizə məktub yazmaqla bəzi məqamlarda Yardımlıya payızın gəlişini, Yardımlıya yayın gəlişini, qışın gəlişini və yaxud Yardımlıda ayrı-ayrı fəsillərdə ümumiyyətlə görünüşdə olan səhnələri bizə göstərməyə təvəqqə edər. Bəzi məqamlarda da hətta tənqidinə də rastlaşmışam. Deməyim odur ki, daimi ürəyi bu yurla döyünən həmvətən. Sən demə, dünən sırağa gündə Yardımlı şəhərinə gəlib ata ocağını ziyarət etmək üçün, atasını, ata-anasını ziyarət etmək üçün və fürsətdən istifadə edib muzeyə gəlmək. Düzü mən də heç gözləmədiyim halda qapı açıldı və Vəlini burada görəndə, axı biz, mən həmişə vərdiş eləmişəm ki, Vəlini mən internetdə ancaq onun Facebook səhifəsində görmüşəm, yəni son illərdən söhbət gedir. Bir daha Vəli, sən xoş gəlmişsən Yardımlıya, ana yurda və o cümlədən bizim muzeyimizə xoş gəlmişsən. Çox sağ olun, Əli müəllim, Allah canınızı sağ eləsin. Həqiqətdə də mən özümə bir borc bildim bura gəlməyə. Yəni ki, gəldim bu şəhidlər üçün yaranan tanımadıqlarımı da buradan oxudum, gördüm, tanış elədim. Birinci növbədə mən şəhidlərinin, valideynlərin qabağında baş əyirəm. Allah onların canını sağ eləsin, Allah səbir versin. Bu cür oğlanları yetişdirib vətənimizin uğrunda şəhid olublar.
Mən elə bilirəm ki, bu mənim borcumdur. Yəni, hər bir Azərbaycanlının, hər bir yardımlı, xaricdə yaşayan yardımlıların borcudur ki, belə yerləri, öz muzeyimizi, öz yardımlı tarixin, yardımlının, şəhidlərin ziyarət eləmək. Çox sağ olun, sizə də minnətdaram, Əli müəllim. Sizin də əməyiniz böyüdür, həqiqətən. Sizin elə o Facebookda bizi bu tarixlə, vətənimizin, yurdumuzun tarixi ilə bilmədiyimiz şeyləri yazdığın, bilmədiyimiz məlumatları bizə təqdim elədiyinizə görə çox minnətdaram. Allah canınızı sağ eləsin, Allah razı olsun. Çox sağ olun. Mən də bütün yardımlı cəmaatına, kimiz görmüşəm, görməmişəm, hamısına ürəkdən, səmimi qəlbdən salamlarımı çatdırıram. Allah canınızı sağ eləsin. Həmişə bu elə, bu yardımlıya şad günlərə gələk, şad sədalara gələk inşallah. Çox sağ ol həm vətən, həm el oğlu. Yəni, bizə də fəaliyyətimizə stimul verən sizin kimi oğullardır. Yəni, açığın deyim, uzaq ellərdə, qürbətdə olan, daimə ürəyi bu doğma yurdla döyünən el oğulları mənə tez-tez məktublar yazırlar və yaxud təqdir edirlər, onlar tövsiyə verirlər. Bəzi məqamlarda, müəyyən məqamlarda məni hətta tənqid edənlər də vardır. Onlar doğru, dürüst tənqidlə mən barışıram və təbii ki, öz səhvlərimi düzəldirəm. Yəni, deməyim odur ki, sizin kimi el oğullar bizə də stimul verir. Əvvələn, çox sağ olun ki, yəni sizin kimi oğulların o vətənə, yurda, el, obaya olan məhəbbətini mən başqalarına da örnək hesab edirəm. Ümumiyyətlə, yardımlı da yəni bütün Azərbaycanın el oğulları, qürbətdə harada olursa olsun, onlar doğma Azərbaycanla, doğma yurla ürəkləri, qəlbləri döyünürlər və bu doğma yurla qəlbləri döyünüblər ki, buna misal olaraq, bax, burada onların ruhu dolaşdığı, bizim yardımla 80-dən artıq bizim şəhidimiz var bu vətənin müstəqil Azərbaycanın uğrunda. Biz bununla bir tərəfdən qürurlanırıq, bir tərəfdən isə biz şəhidlərə özümüzü borclu bilirik. Yəni, misal olaraq deyim ki, burada olan elə oğullarımızdan bəziləri var ki, onlar sizin kimi bir zaman, əlbəttə sizin son tarixdə siz deməli, Rusiya vətəndaşı olaraq Rusiyada çalışmışsınız. Amma 90-cı illərdə, 80-ci illərin sonunda bir çox bizim həm vətənlərimiz var ki, Rusiyada olublar. Onlar Qarabağ müharibəsi alovlu günlərində qayıdıb gəliblər və milli orduya qatılaşıblar və vətənin azadlığı uğrunda, müstəqillik uğrunda qəhrəmancasına həlak olublar. Onların burada fəaliyyəti də, yəni onların həyat yolu, onların şəhidlik zirvəsi burada da təbliğ olunur gənc nəslə örnək olaraq daimi, deməli, biz burada təbliğ edirik. Deməyim odur ki, yardımlı ilə döyünən sizin ürəyiniz var olsun, sizin kimi el oğullar var olsun. Vətən hər zaman sizin kimi el oğullar harada olmasından baxmayaraq, bir halda ki, uzaq qürbətdə hər biriniz uğur qazanıbsınız, bu bizi də fəxarətləndirir və sizin simanızda bütün o Rusiyada və yaxud Amerikada, Avropa ölkələrində və yaxud necə deyərlər, şərq ölkələrində uğur qazanan, öz doğma yurdunu, Azərbaycanı təmsil edən bütün oğullara buradan salam olsun. Və sizə bir daha sağ ol deyirəm, təşəkkür edirəm. Söz yox ki, bu sujetin kameranın önünə keçməyə siz təvəzzökarlıq edirdiniz. Amma mən elə hesab edirəm ki, siz qəfildən birbaşa dünəndə istirahət gündə valideynlərinizi ziyarət etməyə gələr və muzeyə gəlib muzeyi ziyarət etmək, ekspozisiyanı ziyarət etmək, o cümlədən ilk gəlişinizdə siz bunu səmimi mən izləyicilərə çatdırım ki, elə girən kimi dediniz ki, mən şəhidlər bölməsin, mən onların ruhuna salam verim, sonra gedək bizim tariximizlə, bizim mənzərəni əks etdirən, yardımlarının füsunkar gözəlliklərini əks etdirən ekspozisiyanın digər bölmələrinə tamaşa edək. Ona görə sizlər sağ olun, bizlərə də ilham verən sizsiz. İkincisi də bu muzey həqiqətən müqəddəs məkan hesab edirəm ki, çünki burada şəhidlərimizin həyat yolu, örnək olası həyat yolu burada təbliğ olunur və elə hesab edirəm ki, bunların ruhlarının xoş aurası da bax burada hökm sürür
və gənclərimiz üçün, məktəblilərimiz üçün and yeridir. Ona görə bir daha sizə təşəkkür edirəm. Var olun. Çox sağ olun. Çox sağ olun.